bugünkü qonağımız Türksoyun Azərbaycan təmsilçisi Elçin Qafarlı olacaq. Xoş gördük Elçin müəllim. Bugün Şəkidəyik. Şəkidə olan beynəlxalq ikinci Şəki teatr festivalının açılışı ilə bağlı olaraq biz burada səfərdəyik. Həmçinin Türksoyun da bu il teatr festival çərçivəsində bir tədbiri var. Türksoya üzv olan ölkələrin teatr rəhbərlərinin şurasının burada biz 5-ci iclasını keçirdik. İlk olaraq bu sualdan başlamaq istəyirəm ki, ikinci teatr festivalının təşkilindən və gedişatından razısınız mı? Deməli, bildiyiniz kimi Şəki bugün artıq ikinci festivalı qəbul edir. Birinci festival bilirsiniz ki, 2 il bundan öncə keçirildi və orada Kazakistan və Kalmıkiyadan olan 2 xarici kollektiv var idi. Bu il isə coğrafi daha genişləndirildi. Siyahıya baxdığımız, proqramı gördüyümüz kimi 7 ölkədən xarici kollektivlər vardır. Doğrudan da bu sözsüz ki, illər ötdükcə, sayı artdıqca festivalda da geniş katılım olur. Ölkələrin coğrafiyası genişlənir. Doğrudan da bu il, məsələn, Rusiyadan, Gürcüstandan, İrandan, Dubaydan, Ukraynadan kollektivlər var. Azərbaycan Dövlət Dram Teatrının iştirakı, digər ölkəmizin teatrlarının burada iştirak nəzərdə tutulub. Və bu proqram doğrudan da çox rəngarəngdir. Mən inanıram ki, bu Şəki tamaşaçısına doğrudan da bir zövq verir. Və bu ilki festival 3 məkan adlanır. O oyuna qədərdir ki, Şəkidə, Mingəçevirdə və Bakıda 3 şəhərimizdə bu festival öz işini davam etdirəcəkdir. Ona görə də bu 3 məkan adlanır. Mən qeyd etmək istəyirəm ki, yəni biz Türksoy nöqtəyi nəzərlə, yəni bu festival doğrudan da çox gözəl festivaldır, Şəkiyə də yaraşır. Amma mənim fikrimcə, türk dilli ölkələrdən kollektivlər də dəvət edilsəydi və yaxud ki, iştirak etsəydilər, daha yaxşı olardı. Nəyə görə? Çünki bu il Şəki şəhəri 2016-cı ilin Türk Dünyası Mədəniyyət Paytaxtıdır və bu paytaxt çərçivəsində mən istərdim ki, yəni ki, bu mənim fikrimdir, türk dilli ölkələrdən də burada kollektivlər iştirak etsinlər. Amma festivalın şərtləri elə idi ki, 10 nəfərə qədər iştirakçı nəzərdə tutulurdu. Ona görə təqdim olunan, yəni bu festival komitəsində təqdim olunan əsərlər, yəni türk dilli ölkələrdən sayını keçdiyi üçün ola bilsin komissiyanın uyğun bölməyi, ona görə bu ilki festivalda türk dilli ölkələrdən iştirakçı yoxdur. Bu baxımdan mən belə istərdim ki, yəni olsaydı daha yaxşı olardı. Əgər mədəniyyət paytaxtı idisə, o türk dilli ölkələrin teatrla olması məncə yaxşı olardı. Nəinki görünür, o tələb olunan şərtlərə uyğun bir tamaşa təqdim olunmadığı üçün ola bilsin seçilməyib, o da iştirak etməyib. Dün biz burada Ölülər tamaşasına baxdıq, ondan sonra digər tamaşalar, Dubai gözəl tamaşası oldu. İran teatrı, məsələn, Mingəçevirdə çıxış elədi. Yəni ki, burada davam edəcək bu daha sonraki günlərdə də. Yəni ki, gələn kollektivlər də, seçilən tamaşalar da zövq oxşayan tamaşalardır və tamaşaçıların da alqışlarından bəlli olur ki, onların xoşuna gəlir. İnanıram ki, festivalın da yekunu çox möhtəşəm olacaq və necə deyərlər, Şəkiyə və Azərbaycana yaraşan bu festival daha da zənginləşəcək və 2 ildən sonraki 3-cü festivalın da coğrafiyası daha genişlənəcək və Azərbaycan bir teatr ölkəsi kimi daha digər ölkələrdə də bilinəcəkdir. Mən ümid edirəm. Elçin müəllim, Türksoyun Yazıçılar Birliyinin ittifaqı yaradılıb. Bu birlik haqqında bizə biraz məlumat verərdiniz. Türksoyun fəaliyyətlərindən az çox xəbərdarsınız. Yəni, əsas bu il Şəkinin seçilməsi də bəs Türksoyun təklifi ilə qəbul olundu. Yəni ki, bu Azərbaycan Mədəniyyət və Turizm Nazirliyinin Şəkini təklif etməsi və Türksoyun Nazirlər Şurasının bunu dəstəkləməsi doğrudan da Türksoyun bu sahədə Şəki ilə əməkdaşlığının bir nəticəsidir. Və bu sahədə Şəki də bu il görürsünüz ki, hər ay, hər həftə bir beynəlxalq tədbiri var. Yəni, bu da Şəkinin, necə deyərlər, zənginliyini göstərir. Yəni, Şəkinin bu təşkilatı işlərdə, təcrübəsindən xəbər verir. Ona görə Türksoy tək bu mədəniyyət olsun, yəni incəsənət olsun, konsert səhvkiləri olsun deyil, onlarla əlavə olaraq ədəbiyyat sahəsində də əməkdaşlıq edir. Ona görə bizim türk dilli ölkələrin
necə deyərlər, yazıçılar ittifakları ilə də sıx əməkdaşlıq edirik. O yazıçıları, necə deyərlər, əsərlərini müxtəlif dillərimizə tərcümə etdiririk, onları çap etdiririk, yayırıq. Və qarşılıqlı olaraq qardaş xalqlarımızın dramaturqlarının, yazarlarının, şairlərinin bir-birlərinə tanıtdırırıq. Necə deyərlər, bilirsiniz ki, Sovet dönəmində bir çox, yəni bu ölkələrimiz, yəni Türksoy'a üzü olan ölkələrin bir çoxu Sovetlər İttifaqının daxilində idi və bunlar bu Sovetlər ideoloji çərçivəsində fəaliyyət göstərir. Amma indi 91-ci ildən sonra SSR-i dağıldıqdan sonra bunlar müstəqil dövlətlərdir bir çoxu və ona görə hər kəs müstəqil fəaliyyət göstərir və ədəbiyyat sahəsində də müəyyən bir irəliləyişlər var. Milli dilin inkişaf etdirilməsi, orada necə deyərlər, yazıçıların üzərinə və yazıçılar ittifaqlarının üzərinə böyük bir iş düşür. Biz də belə qərara gəldik ki, Türk dilli ölkənin yazıçılar ittifaqlarının bir birliyini, ittifaqların bir ittifaqını quraq, birliyini quraq. Oradan da bunu bir 2 il öncə Türkiyədə keçirilən bir toplantıda, yəni bizim Türksoy'a üzv olan ölkələrin yazıçıları toplanmışdı, orada yazıçılar ittifaqının sədrləri oradaydı və o toplantıda biz qərara gəldik ki, bu birliyi yaradaq ki, bunlar daha sıx əlaqədə işləsinlər, bir-birlərinin ciddiyyələr əsərlərini bir-birlərinə tanıtsınlar, əməkdaşlıq etsinlər. Çünki Türksoy Ankara'da yerləşir mərkəzi bilirsiniz və özündəki ştatımız da çox böyük deyil. Bizim işimiz bunları birləşdirmək, elə bir ki, reysə oturdurmaq və bundan sonra onlar özləri öz aralarında davam etdirir. Amma bu əlaqələri koordinə etmək, qurmaq bu bizim işimizdir. Amma ondan sonraki fəaliyyət onların üzərində çox iş düşür. Çünki biz bir daha durum yazıçılar ittifaqının işlərini onların yerinə yediyə bilmərik. Onlar özləri sözsüz ki, bu işi davam etdirəcək. Amma biz onu qurduq və mən sizə bildirim ki, ilk olaraq o yazıçılar ittifaqlarının birliyinin sədrini də hörmətli yazıçımız, yazıçılar ittifaqının sədri Anar müəllimi təklif etdilər və onu yekdilliklə seçdilər. Hal-hazırda Anar müəllim bu birliyin, necə deyərlər, sədridir və o koordinatordur, bu işi o yürüdür. İndi növbəti illərdə ola bilsin ki, əlifba sırası ilə dev yoluna bilər başqa ölkələrin yazıçılar ittifaqlarına, o sonraki işlərdə. Amma hal-hazırda Anar bəyin rəhbərliyi ilə bu birliyi öz fəaliyyətini yürüdür və müvafiq işlər görürlər. Biz məsələn, Türksoy olaraq Türk dünyasının dahi şəxsiyyətlərinin məsələn, illərini qeyd edirik, yübiley illərini qeyd edirik. Məsələn, götürək 2012-ci ildə Mirsəvə Təlaxunzadənin 200 illiyini Türksoy çərçivəsində il olaraq elan elədik. Ondan sonra dahi Maxtum Kulu, məsələn, Türkmən böyük şairi, onun yübileyiydi, 290 illiyiydi, yəni onunla bağlı 2 il bundan öncə onun ilini, yəni bütün Türksoy çərçivəsində qeyd elədik. Müxtəlif dillərdən, düşmən dilindən digər dillərə, məsələn, tərcümələr oldu. Məsələn, bizim hörmətli professorumuz Ramiz Əskər, məsələn, Türkmən dilindən, Azərbaycan dilindən, məsələn, Maxtum Kulunun 2 ciltli kitabını tərcümə edib çap etdirdik Türksoy tərəfindən. Müxtəlif yəni. Məsələn, bu il isə Yusuf Has Hacib'in 1000 illiyidir. Bu, böyük bir Türk mütəfəkkiridir, yəni Türk dünyası mütəfəkkiridir. Bu, Qırqız dil mənim şairimdir, Qazaq dil mənimdir. Yəni, o vaxt nə Qırqız, nə Qazaq ayrı deyildi. Bunlar hamısı bir Türk millətindən gələn, dedi ki, Mahmud Qaşqari kimi, yəni yerlər, şəxsiyyətlər kimi. Bu da Yusuf Has Hacib də Türk dünyasının bir dahi mütəfəkkiridir. Ona görə biz Türksoy olaraq bunun bu il 1000 illiyini keçirdirik və onunla bağlı biz elmi konferanslar keçirtdik. Həm Ankara'da, həm Bişkek'də, Almata'da. İndi bu ildə inşallah ki, bu ilin sonuna kimi Azərbaycanda da keçirilməsi planlaşdırılır. İnşallah ki, ola bilsin, şəkildə keçirək o yübli, yəni konferansını bu ilə bağlı. Dəqiq vaxt bilinir, yoxsa? Oktyabr ayına planlaşdırılır. Oktyabr ayına planlaşdırılır, indi tarixi müəyyənləşir. Türkiyə-Rusiya münasibətləri gərginləşdikdən sonra Rusiyanın tərkibində olan türk dilli xalqlar Türksoy tədbirlərində iştirak eləmir. Ancaq münasibətlər haradasa normallaşıb. Onların növbəti tədbirlərimizdə iştirakı gözlənilir, yoxsa? Mən sizə deyim ki, o, bilirsiniz, yəni bu keçən il bir hadisə baş verdi, o təyyarənin düşürülməsi falan. Yəni Rusiya ilə Türkiyə arasında bir soyuqluq başladı. Amma şükürlər olsun ki, bu çox sürmədi, bir 9 ay sürdü, ondan sonra indi əlaqələr düzəlib, rəhbərlik səviyyəsində iki ölkənin prezidentləri görüşdülər, əlaqələr düzəldi, yavaş-yavaş bu həm iqtisadi əlaqələr, həm digər əlaqələr yavaş-yavaş yoluna düşür. Amma mən sizə deyim ki, bunun bilavasitə təsiri Türksoy'a da oldu. Çünki Rusiya Mədəniyyət Nazirliyi o hadisədən sonra elə bil ki,
Rusya'da yaşayan Türk dilli halkların veyahut ki respublikaların medeniyet kolektiflerine, medeniyet nazirliklerine bir telegram gönderdi ki Türk-Suriye alakaları durdurun. Vəziyyət, nə bilim, biraz yaxşı deyil filandı. Yəni bu Türk-Suriye özü göstərdi təsirini və deyim sizə ki Tataristan olsun, Başkurtistan olsun, digər Kakas, Altay, Tıva, Sahayakut ölkələrindən bizə məsələn bu son bir il ərzində iştirak edənlər çox azdır bizim tədbirlərdə. Kimsə şəxsən tanışdığına görə gəlirlər bizim rəssam olsun, musiqiçi olsun, bizim layihələ iştirak edirlər, amma ümumən ölkə olaraq, mədəniyyət nazirlikləri olaraq, kollektivlər olaraq gəlirlər və bugün də bizim məsələn teatr müdürləri toplantımız oldu bu yaxınlarda, yəni Şəkidə. Ona görə bu toplantıda da bizim Türk dilli ölkələrin teatr müdürləri, yəni şurasıdır bizdə və orada hər bir ölkəni əhatə edən direktorlar var. Amma bu il isə yalnız bizim müstəqil dövlətlərin müdürləri gəldi. Məsələn, Rusiyaya daxil olan bu müdürlər, yəni teatr müdürləri gələ bilmədilər, çünki onlarda qadağa hələ qaldırılmayıb. Bu da, yəni, mən elə başa düşürəm ki, yaxın zamanlarda bu da düzələr və gələn ilki tədbirlərimizdə inanıram ki, bu hər şey bərpa olar və onlar da gəlib iştirak edərlər və bu doğrudan çox böyük bir faydalı işdir. Məsələn, özəlliklə teatr sahəsində olan əməkdaşlıq, teatr repertuarlarının necədir alış-verişi, oradan məsələn bir-birimizin əsərlərini öz səhnələrində səhnələndirilməsi, göstərilməsi, oradan da teatr özü də dilin aparıcı qüvvələrindən biridir. Çünki ədəbiyyat öz yerində, amma teatr səhnədən verilən bu mesajlar, bu əsərlər doğrudan tamaşaçının beyninə həkk olunur və bu həm dilin daşınmasına, özəlliklə Rusiyada olan Türk xalqlarına məxsusi söyləyirəm. Çünki bizlərdə şükürlər olsun ki, öz dilimiz, öz dövlət dilimizdir, istifadə edirik, inkişaf etdirik, yəni buna belə bir şəraiti var. Amma onlarda biraz bu problemlər olduğu üçün, digər bir ölkənin içərisində muxtariyyət şəklində olduqları üçün onlarda problem olur. Ona görə onlarda milli teatrların qorunması onlar üçün çox faydalı və bizim üçün də çox vacibdir ki, bizim o türk dilli xalqlarımız, məsələn, o dillərini itirməsinlər, onu inkişaf etdirsinlər. Elçi müəllim, son olaraq tamaşaçılara sözünüz, efir vasitəsilə çatdırmaq istədiyiniz bir fikir varmı? Buyurun. Tamaşaçılar, necə deyərlər, mədəniyyət, incəsənət verilişlərini daha çox sevirlər. Kino olsun, necə deyərlər, serial olsun, tamaşalar olsun, konsertlər olsun, doğrudan da bıçaq yaxşıdır. Və özəlliklə bu türk dilli xalqlarına məxsus bu proqramlar olanda daha çox mən başa düşürəm ki, insanlar bunu seyretmək istəyirlər. Ona görə, məsələn, bu Şəki, necə deyərlər, platforması da buna bir meydandır. Burada bilirsiniz ki, bu il mədəniyyət paytaxtı ilidir Türk dünyasının və çox ilin başından bu yana müxtəlif çeşidli tədbirlər keçirdik burada Türk dünyasından müxtəlif kolleksivlər gəldi bura. Həm musiqi sahəsində, həm teatr, həm rəssamlar gəldi. Yəni, bir çox biz tədbirlər keçirdik. Ona görə bizi necə deyərlər, baxdığınız, dinlədiyiniz, gəlib Şəkidə bu səhnələrdən seyr etdiyiniz üçün, yəni bu zallardan oradan da bir daha minnətdarlığımı bildirirəm və istəyirəm ki, siz bu zövqünüzü daha genişləndirəsiniz və Türk dünyasının çeşidli ölkələrindən gələn sənətçiləri görmək istəyən yenə də bu ilin axırına kimi fürsət var, müxtəlif tədbirlər davam edilir. Amma ki, Türk-Soyun web sayfası da var, məsələn, oradan araşdırıb Türk-Soyun yaptığı fəaliyyətlərlə də bağlayıb, məlumat ala bilərlər. Və nə deyim, yəni ki, uğurlar arzulayıram və İpək Yolu festivalından başlayaraq, yəni ondan sonra gələn mötəbər bu müxtəlif tədbirlər oldu, Şəkidə Şirniyyat festivalı oldu, müxtəlif festivallar oldu, ilin axırına kimi bir neçə tədbirimiz də var, sonra ilin yekunu var, kapanışı var, bağlanış noyabr ayında nəzərdə tutulub. Türk-Soyun da Nazirlər Şurasının iclası burada nəzərdə tutulub bu il yekun tədbiri ilə bağlı olaraq və Şəki də oradan da Azərbaycanda hal-hazırda bir mədəniyyət mərkəzinə çevrilir və çoxlu tədbirlər keçirilir. Burada digər şəhərlərdə də var, amma Şəkidə daha çox sayısı. Və ona görə mən arzu edirəm ki, daha çox olsun və Azərbaycanımız tanınsın bütün dünyada. Çox sağ olun, Elçin müəllim, vaxtınızı ayırdınız. Təşəkkür edirəm sizə və əziz izləyicilər, qeyd etmək istəyirəm ki, bugün bizim qonağımız günə doğru verilişində Türk-Soyun Azərbaycan təmsilçisi Elçin Qafarlı idi. Qonaq bölümündən bu qədər, ancaq verilişimiz davam edir. Hələlik.